Salam aleyküm. Aleyküm salam. Zəhmət deyilsə maşını saxlayın, bizə məlumat ver də. Maşınımız qardaş 93 maşınıdır. 7000-dən çox maşını xəst çəkilir. Yəni qolu yığılıb, yəni oturdu. Motordan belə dəyişib, usulilə motor qoyulubdur. İnjektor motoru ilə çörülüb karburatora, Niva motoru qoyulub. Maşın hal-hazırda yəni elə sürülmür də. Texpas bizim adımızdadır. Nə qədər vaxt maşın sizdədir? Maşın demək olar ki, 2 ilə yaxındır bizdədir. Deyirsiniz, maşında hazırda problem də yoxdur. Heç bir problem də yoxdur. Elə bu, otur sür maşındır. Maşın qiyməti neçədir? 6400 manata. 6400? Bəli. Yəni, real alıcı olarsa, var real alıcı olursa, inşallah xeyrəşərik. Yəni, satırıqsa bunu xeyrəşməliyik. Almaq istəyən hansı rayona yaxınlaşır? Elə Bərdədə olur özüm. Bərdə gəl, baxa bilərlər. Uğur olsun. Çok Allah qazanız versin. Çox sağ olun. Salam əleyküm. Hoş gördük qardaş. Hoş gəldiniz. Allah bazarınızı versin. Zəhmət deyilsə maşınınız haqqında bizə məlumat verin. Maşınımız 83-cü ildir. 500 qorus karoqdan, 6 motoru, kult problemiya, 7000-ə deyirik. 7000-ə deyirsiniz. Bəli. Biraz baha demişsiniz ki. Razılaşarıq. Yəni yox, izləyicilərimiz baxacaq da, yəni ki, bunun nəyi var ki 7000-ə verir? Yəni qaz balonu var, italyanski. 500 qorus, 06 karoqdan, motor 06. Hər şey, İçərisini də yığdırmışsınız deyəsən, hə? İçərisini də yığdırmışıq, hər şey yığılıbdır, saz vəziyyətdir. Yani nə qədər vaxt maşın sizdədir? 9 ildir. 9 ildir? 9 ildir öz maşınımızdır. Yəni hazırlanmasına nə qədər xərc çəkilib maşının? Hazırlanmasına çox, 10.000-dən çox. Yox, xarab olduqca düzəltmişsiniz, yoxsa elə bir dəfəyə 10.000 qoymuşsunuz? Xarab olduqca da elə bir dəfəyə 10.000-dən çox qoymuşuq. İndi problemi nədir? İndi heç bir problemi, alıcı. Hazır vəziyyətdə gətirmişsiniz? Hazır vəziyyətdə gətirmiş. Hansı rayondan da gətiribsiniz? Goranboy rayonu. Yani çok güzel. Allah bazarınızı versin. Sağ olun, çok sağ olun. Teşekkür. Uğurlar olsun. Sağ olun, çok sağ olun. Salam aleyküm. Aleyküm salam, hoş gelmişsin buralara. Çok sağ olun, teşekkür ederim. Bu maşın hakkında bize məlumat verin de zahmet etsin. Maşın 2013'dür. 107 bin yol gedib. Maşının 5 kraskadır. Hiçbir problem de yok. Hiçbir problem de yoktur. Bəli. Qiyməti neçədir? 10.800-ə deyirik. Nə qədər indirim olar? Olar. Əgər alıcı olsa bir olar, biraz olar. Biraz olar? Bəli. 800 yenmək olar yoxsa heyr, çoxdur 800? Heyr, heyr, yenmək olmaz o qədər. Hə. Sənədlərində nədir sən? Sənədlər var mı? Heç bir problem yoxdur. Kim istəsə adına format eləyərəm. Almaq istəyən hansı rayona yaxınlaşsın? Bərdə rayonuna. Çox gözəl. Allah uğur versin. Sağ ol qardaş, sağ ol, sağ ol. Allah köməyə olsun. Sağ ol. Salam əleyküm. Əleyküm salam. Zəhmət deyilsə maşın haqqında bizə məlumat verin. İli 2010'du, kıymetin 9000'e diyelim, 5 kraska, zavallı süper maşınımızı, kraska değil. Razılaşma olur. Maşının hansı hissələri xarab, hansı hissət demək lazım? Hiçbir hissəs xarabdır, her bir şey yerində qalanını, zavallıdan nətər yarısı elə gedir. Bunu alan adam nə qədər, neçə müddət daha doğrusu, xət çəkmədən sürə bilər? Bu maşını... Bir 6 ay sürə bilər, əlini vurmadan. Bir yerə vurmasa, bir ildə sürə bilər, o maşını heç tad olasıdır. Xərci necə? Rasxodlu maşındır mı yoxsa? Şey, ekonomik maşındır. Tez-tez xarab olan şey deyil. Xeyr, xeyr. Çox benzin gözlük. Sərfiyyatı azdır mı? Bəli, bəli. Maşının sənədlərində nə problem var? Heç bir problem yoxdur, hər şey qaydasındadır. Real alıcı olarsa onlara neçə verir? Razılaşmaq olar. Son qiymət neçə olar? 88-ə verir. 8800-ə? Bəli. Oldu, uğur olsun. Sağ ol, çox sağ ol. Salam, nəleyküm. Hoş sağ ol. Zəhmət deyilsə maşın haqqında bizə məlumat verin də. Maşının ili 98-dir, Karovka 5-di, motor 06-dir. Qiyməti də ki, 5-5-ə deyirik. Hansı rayondan gətirmisiniz? Bərdədə. Bərdədə. İndirimi nədir? Həm alan olsa bir 300-200 keçərik. Maşın nə qədər vaxt sizdədir? Maşın 2 ildən çoxdur ki, bizdədir. Xərc tələb eləyən maşındır mı? Heç bir xərc tələbi yoxdur. Hazır maşındır. Bunu alan adam əlini vurmadan nə qədər sürə bilər? Neçə il mi, ay mı? Allah, əlini vurmadan bir 2 yaxın sürə. 2 yaxın sürə. 2 il. 2 il. Heç bir şey, problem yox.
Uğurlar. Hazırda da müştəri yaxınlaşdı. Baxaq görək. Salam bələk. Dinlədin mi? Qiyməti 5-5-ə deyir. Allah bazarını versin. Yəni cavan oğluna maşın axtarır, biraz ucuz maşın axtarır. Salam əleyküm qardaş. Əleyküm salam. Zəhmət deyilsən maşının haqqında bizə məlumat deyin də. Maşın haqqında ili 2002-nindir. 4-8-ə də deyirəm. Belə problem də yox. 2002-nin 4-8-ə də deyir. Maşın nə qədər vaxt sizdədir? 5-6 ay olar. Tez-tez problem yaradır yoxsa? Yox. Problem bir dənə akkumulyator yaradırdı, onu da dəyişmişim. Hazırda heç bir xərci yoxdur. Yox. Almaq istəyən hansı rayona gəlsin? Belə bura Bərdəyə. Allah pazarınızı versin. Sağ ol. Var. Dinlədəm oğlu, dinlədim. 2002. Neçə deyirsiniz? 4-8-ə deyirəm. Salam əleyküm qardaş. Salam. Xətər maşındır, baha deyirlər yoxsa normaldır? Bahadır. Bahadır? Ümumiyyətcə bahadır yoxsa bu maşın bahadır? Yox, ümumiyyətcə bazar bahasılıqdır. Maşına görə yox, ümumiyyətcə bazar bahasılıqdır. Siz almaq istəyirsiniz də? Bəli, alacaq. Bilmirsiniz səbəb nədir, bahçılığa səbəb nədir? Cəmat hamı kişiyə düşür. Allah uğur versin. Sağ ol, sağ olsun. Salam əleyküm. Salam əleyküm. Zəhmət deyilsə maşın haqqında məlumat verin. Maşın ili 2012-dir, 9-2-dir. Problemi yoxdur, heç nə. Nə qədər vaxt maşınsızdır? Maşın özümündür, öz adımadır birbaşa. Öz maşındır, il yarımdır məndən. Bez problemsiz maşındır, heç nəyə də yoxdur. Maşını bu vəziyyətdə almışsınız yoxsa özünüz xərc qoymuşsunuz? Yox, özüm xərc qoymuşam. Bütün maşınamı sindirmişam Bakıda. Özüm də Bakıda yaşayıram. Hal-hazırda Bərdədə. Nə qədər xərc çəkmişsiniz? Vallahi cavab bilmərəm, amma bilirəm ki, kalan xərc çəkmişəm. Səs sistemi filan özünüz düzəltdirmisiniz də səsdir? Bəli, hamısını özüm düzəltdirmişəm, özüm düzəltdirmişəm. Necə maşındır yəni? Yaxşı maşındır, belə pis maşın deyil, qəşəkdir. Yəni heç bir dənə xərc lazım deyil heç nəyinə, xadavoyuna, heç nəyinə. Pisi baş, dolu maşındır, hazır maşındır qədər. Alan adam peşman olmaz ki. Xeyr. İndirimi necədir, var mı? İndirimi olacaq. Yəni efir vasitəsilə sizi görüb səhvran olarsa onlara bir indirim eləyərsiniz. Eləyərik, bəli. Elə maşınlar olaylar. Uğur olsun. Allah razı olsun. Çox sağ olun. Alın kədir hə, dədə sərəbdə qalacaq. Burda, vur oğlu. Bu maşını təzə alanda davranlarına paylaşır. Sən almışsan, anca hama şeydi, boxdur. Canı deyirəm, ben almışam. Pay almışam. Əbri otokod deyə maşinini və otokod deyə. Altına bir də əl bax çan Allahım. Bunun altına bir də əl bax. Akmiyaturu təzə. Nə qədimi. Əskini ver alayım, gələ mən də baxım. 2006-nın maşındır. Radnoy maşındır. 7200-ə deyirik. İndi razılaşan olanda razılaşıb verək. Maşın nə qədər vaxt sizdə? 1 il 6 aydır maşınsızdır. Yaxşı maşındır. Problemləri nədir maşının? Maşının bir də problemi yoxdur. Benzini tökdür. Yəni bunlar... 2006. Yüzünə baxanda bilinir. Tutaranı neçə verirsən? Tutaranı verirəm bunu... 6800. 6800 hə? 6700. Nəsə bir problemi var. Göz qabağında. Üçüncü maşın. Qara maşın. Hamısı var. Buyur, kürəyir. Şəki maşınıdır. Ağdaş. Ağdaş. Ağdaş, Ağdaşlardan maşın alanda sevindim. Allah Allah. Qardaş, nə tər maşındır? Pis deyil, yaxşı maşındır. Almağa dəyər? Dəyər, dəyər. Qiyməti necədir? Qiyməti də yönləndir, pis deyil. Hə, sağ ol. Satılmaq.
güzel. Hacı almak isteyen hansı rayona yaxınlaşsın? Ağdaş rayonuna. İndirim eliyetsiz gelen olarsa, zeng eliyen olarsa. Yoluna veririk Allah'ın köməkliyi. Allah pazarınızı versin. Allah razı olsun, Allah köməkliyi. Pazar da qəşəkdir, münasib qiymətdir, razılaşırlar. Satmaq istəyənlər çox, gərək alasan. Laf yazın, buğur olsun. Allah razı olsun. Salam aleyküm. Zəhmət deyilsə maşınız haqqında bizə məlumat verməyəm. İlə 89-dur, 6000 versə deyiləm. 10.000-dən yuxarı xərc qoymuşam, sürülmüydü maşın. Nə qədər vaxt maşın sizdədir? Bir ildən yuxarı. Nələrini düzəltdirmişsiniz, nələrini dəyişdirmişsiniz? Hər yerini dəyişmişim. Məsəl üçün göstərəndə bir-biri... Salon yığılıbdır, Evro yığılıbdır salon. Stenikler Moskvadan gəlibdir. Motor Sputnik yığılıbdır. Evro şit yığılıbdır. Granatlar, hamısı təzə dəyişilibdir, təzə maşın. Torpedini də dəyişdirmişsiniz, yoxsa ölsün ki? Yox, hamısı dəyişilib, təzə qoyulub. Ön aynada çat görürəm. Hə? Ön aynası çat deyibsə. Hə, onu daş dəyib. Daş dəyib. Bu da göz qaytarır da, yəni... Nə qədərdir xərci, onu neçəyə dəyişmək olar? 50 manata dəyişmək olar. Onu alan olsa dəyişib dəyilər. Qiymətini neçəyə deyirsiniz? 6,5 manat. 6500 manat. Real alıcı olarsa nə qədər indirim var? 500 manat keçərsiniz yoxsa? 300 manat çıxmaq olar. 300 manat çıxmaq olar. Bilə 89. Arkadaş aşağı ne çevirir? Duranın kıymetinde. Salam aleyküm kardeş. Salam, salam. Gelə bir maşın axtarırsınız. Bəli, bəli. Əsas nəyinə fikir verirsiniz maşını alanda? Əsas bunun çərçivələrinə, ekranına. Ekranda, bu. Maşında əsas odur, yoxsa ümumiyyətlə bu sistemdə? 99-un, 10-15-də ekranlar var. Sartı olmasa alın. Təmiz olmalı, əsas bunlar. Bu maşında necədir? Bu maşında necədir? Yəni ekran dediyiniz hissələr. Yaxşıdır mı yoxsa? Yaxşıdır, hissələr. Normaldır, normal. Yaxşı da yox, normal. Qiymətin necə deyirlər? Bahadır. Baha deyil. Qiyməti bahadır. Qiyməti bahadır. Bu bunlar. Bir dənə maşın, bir dənə harasa maşın. Bir dənə qorxurluğum dəyişir. Motor zadı nədir? Motor hamısı sağ. Yekun qiyməti nədir? Yekun qiyməti 4. Hadi gəl də. Salam aleyküm. Aleyküm salam kardeş. Zəhmət deyilsə maşının haqqında bizə məlumat verin. Maşın eli 2003-dür. Motor yağ yemir, karabukası tullamır. Belə maşın da görünür hansı göz qabağındadır. 4,5-a da deyirəm. Mən alan olsa razılaşarım. Nə vaxt o maşın sizdədir? Maşın 1 ildir. 1 ildir sizdədir. Bəli. Satıb nə almaq istəyirsən? Satıb 015. 015, müasir maşın almaq istəyirsən. Maşının nələrində problem var? Maşın bir dənə diferində səs var. Diferində səs var. Bəli. Kraskası necə? Dəyişmək lazımdır yoxsa yaxşıdır? Yox, belədir. Yəni istəyən olsa dəyişir, istəyən olsa dəyişməz. Ali işdir. Alan adam nə qədər əl vurmadan nə qədər sürə bilər? Alan adam bir dənə diferin pulunu çıxarır, o da diferi dəyişir. Çox alan heç nəyini xərc lazımdır. Son qiyməti neçə deyirsiniz? Son qiyməti 4200. 4200-ə görə sizə zəng vura bilərik. Bəli. Hansı rayona gəlsinlər almaq istəyən? Tərtərdəsiniz. Bəli, özündə. Pazar olsun. Sağ ol qardaş. Salam aleyküm. Aleyküm salam. Zəhmət deyilsə maşının haqqında məlumat verin də. Maşının ili 92, avtomatik karovka, 1.8 motor. Yürüyüş nə qədərdir? Nə qədər qədərdir? Yürüyüşü 441 min. 441 min. Bəli. Yəni, kondisioner var? Xeyr, kondisioneri yoxdur. 4 dənə təzə təkər altında. Yəni, maşın tam hazır vəziyyətdədir, ideal vəziyyətdədir. Çoxdan işlədirsiniz maşını? Bəli, çoxdandır. 6 il olaraq bizdədir maşın. Problemləri nədir? Maşın heç bir problem yoxdur. Problemsiz maşındır. Öz sürdüyüm maşındır. Yəni, xərc tələb eləmir maşın. Alan adam bunu nə qədər işlədər bu vəziyyətdə? Alan adam... Əl vurmadan. Əl vurmadan
işlədəcək də, baxır o adam sürməyinə. Yaxşı normal işlədərsə, bir il gedər? Çox gedər, bir il nədir? Bir il. 6 il mən buna xərç çəkməyib sürürəm. Almaq istəyən hara yaxınlaşsın, hansı rayona gəlsin? Almaq istəyən Ağdam rayonuna. Allah pazarlar. Qərəş qiyməti neçədir? Qiyməti 6300 manat, yəni alacağım pul. 6300 manat son qiymətdir? Bəli, bəli. Oldu, çox sağ olun. Sağ olun. Aleyküm. Aleyküm. Zəhmət etsə maşın haqqında bizə məlumat ver də. Maşının ili 2000'dir. Avtomat, mexanika. Bir problem yoxdur. Avtomat Tiptronik yoxsa necə? Avtomatdır? Avtomatdır, mexanik da var. Hə, Tiptronik də var. Əlindən özü keçir. Hə. Kondisioneri necə? Yox, kondisioneri yoxdur. Kondisioneri olmayıb yoxsa söküb satıblar? Yox, söküb satıblar. Yox. Söküb satıblar. Hə, nə qədər sürülür maşın? Yürüyüş nə qədərdir? Hə, yürüyüş nərisi nə qədərdir? 220? 220 yürüyüş. Nə qədər vaxt maşın sizdədir? Arası bir ildir. Xərci necədir? Zapsaslar bahadır mı yoxsa? Yox, ucuz, ucuz. Hansı rayonda işlədirsiniz maşını? Tərtər rayonda. Problemi olanda Bakıya mı aparırsınız yoxsa Tərtərdə ustası var? Yox, bərdə Tərtərdə ustası var. Yəni düzəltdirməkdə problem deyil? Problemdir. Son qiymət neçədir? Son qiyməti 7.5 verərəm. 7.5 verərsin. Uğur olsun, Allah bacanız versin. Sağ ol, Allah canınızı sağ eləsin. Allah uzun eləsin. Çox Allah canınızı sağ eləsin. Neçədir iş qalır? 8 mi? 8 mi? İllər? 2 mi? 106-7 reyti verin. Motor neçədir? Motor neçədir? 1.6'dır. 1.6'dır ama 5 litre yağ verir. 5 litre yağ verir. Masal oldu. 8 litre verir. Allah pazarını versin. Selamun aleyküm kardeşim. Zəhmət deyəsə maşınız haqqında məlumat verin də bizə. Maşınımızın ili qardaş 2005'dir. Yəni motor, karofkadır, biferdir, problem yoxdur, bez problem. Və belə də maşındır, normal maşındır. 2005'in maşındır. Bəli. İş zavodudur yoxsa var zavod? Bəli, İş zavod. İş zavod. Nə qədər vaxt maşın sizdədir? 2 aydır. 2 aydır sizdədir. Alandan maşına nə xərç qoymuşsunuz? 300 manat xərç saymışam. Lazım olan şeylərdən xərç saymışam. Yəni indi bax kimsə alarsa bunu, o da 2 ay içərisində bir 300 manat xərç çəkəcək yoxsa? Bəli, əlbəttə ki xərç çəkəcək. Maşın xərç çəkəcək. Hə, yəni problemlər çıxa bilər. Cüzi problemlər ola bilər. Yəni xada boyunda yox, indi lazım olan şeylər mərcəzdir. Son qiymət neçədir? Son qiymət 3700. 3700. 3700-ə verərsiniz son qiymət. Almaq istəyən hansı rayona yaxınlaşsın? Bərdara. Çox gözəl. Uğur olsun. Sağ ol. İnşallah görürük. İli 2500'da. 5 yarmada deyirəm. Nə qədər vaxt maşın sizdədir? Çox, bizdən çoxdan bizdən. Arası bir 10 il. 10 ildir sizdədir. Arabaşı da çox. Onda problemlərini də bilirsiniz də. Problemlər var. Nə problemləri var? Problemim oldu ki, bir dənə kraska. Kraska problemidir. Arxa faranda bir dənəsində əvdə faradır. Sınmışdı, onu da dəyişmək lazımdır. Əvdə faradır. Təxminən nə qədər pul eləyər? Şöyə hesablasan 200 manat pul eləməz. 200 manat pul eləyər. Xadamoy motor nə tərdir? Karopka. Yaxşıdamsın. Yaxşıdamsın. Almaq istəyən hansı rayona yaxınlaşsın? Tərtər. Tərtər. İndirimi nə qədərdir? 300 keçərəm, 300. 300 manat keçərsiz? Keçərəm. Uğur olsun. Salamun aleyküm. Salamun aleyküm. Zəhmət deyilsə maşınız haqqında bizə məlumat verin də. Baş. Nə deyirsiniz? Maşın 95'in maşınıdır. 7. Bu maşın zavoddur. Başqa bir detal, metal dəyişməyib. Sırf başı, salonu, hamısı özünüz gördünüz. Təkərləri yaxşı vəziyyətdədir. Motor özü qəşək vəziyyətdədir. Yəni biz onun motoruna əlimizi vurmamışıq. Elə nətər almışıq. Nətər 3-4 illik maşın bizdədir. Nətər almışıq elə elədir. Bundan biz onun motoruna, karofkasına əlimizi vurmamışıq. Heç bir problem də yox. Yəni bu maşının heç bir problemi yoxdur. Yəni kim alsa elə bir dosta qardaşa veriləsin maşın, nə qədər. Bunun ayrı nə lazımdır, nəyi soruşmaq lazımsa deyim, mən onu deyim ki, onun nəyi xarabdır, nə idi, onun hamısını mən deyim. Yəni burada xarab detal yoxdur. Xarab bir şey yoxdur ki, deyərsən ki, bu işləmir, bunu düzəldir. Yəni usta yanında da apararıq,
hoşuna gelmeyen şeyler lazım olarsa, yani deyse ki bu işlemir, yani biz onu düzeltirə bilərik, yani problem yok. Ama belə baxanda maşının heç bir problemi yok. Yani bunun problemi göz qabağında, yani faturasında, burada çarxlarında da bütün maşınlarda olan şeylerdir. Qalan bunun xadabo sistemində bir dənə problem yok. Motorun gücü neçədir? Motorun gücü 4'dür. Kondisioner var mı? Bəli, kondisioner da var. Look yoktu bunlarda, öyle mi? Yok, bunun look'u yoktu. Bunun qabağı razatkası, zaten hamısı işleyir. Problemsiz maşın. Yani bu bilirsən dağ, dərə, ondan sonra yataq maşında. Yani kim hara sürsə bu maşında problem yok. Onun batmaq söhbəti yoxdur bu maşında. Yürüyüşü ne kadar? Ne kadar sürülür maşın? Valla bunun sürüşü gelir oraya baxıb deyək. Yani onun... Ya bak elə bir şey, proyekti elədir. Hə, yani, benzin sərfiyyatı əsas maraqlıdır. Benzin bu trasta işlədir 9 qardaş. 9 şəhərdə də işlədir 10. Yani bizdə bu benzin problem yaratmayıb bizdə. Ki bu nə tər işlədir. Nağar yani çox elə benzin işlədən maşındır. Yani həddən artıq çox işlətmir. Yox, yox, yox. Heç bir elə bir də ay 15 işlətdi, 20 belə şey yox. Yani maşın trasta 9 işlədir. Belə ola bilər ki indi hətta da şəhərdə də Mikrofqada indi Bakı şəhərindən danışırıq. Söhbət ondan yeri. Orada olar ki, 10-11 olar, onu da yalan danışmanın adı var, şeyli olar. Allah eləsin, bazarda satıb gedəsin. Çok sağ ol. Almaq istəyən hansı rayona gəlsin? Almaq istəyən Bərdar rayonu Ərcə kəndinə gəlsin. Qiyməti neçədir? Qiyməti də maşının 7000-ə deyirik, amma elə bir razılaşarıq da. Yani aşağı yeri var? Bəli, aşağı yeri var, yani yönünə şərif verərik. Bazar olsun. Çok sağ ol. Sağ ol, çok sağ ol. Salam aleyküm. Aleyküm salam. Maşını almak istiyorsunuz? Bəli. Mercedes 190, elə mi? 190, bəli. Motoru neçədir bunun? Motor 2'dir, avtomat. Kondisioner de var. Kondisioner de var, avtomat. Necə maşındır? Pis deyil, yaxşıdır. Qiyməti biraz bahadır. Narah, bazar. Razılaşa bilmirsiniz? Biraz, belki razılaşdı. Neçə deyir? 6800. 6800'e deyir. Siz neçə verirsiniz? 6000. 6000'de siz verirsiniz, vermir. 800 man. Siz de çok yendirmek istiyorsunuz. Biraz koyarız da üstüne. Siz düzelişmek istiyorsunuz. Allah pazarınızı versin. Sağ ol. Uğurlar. Çok sağ ol. Neyse maşının hakkında bize məlumat verin de. Maşın 2015'indir. 2015 bırakılışıdır. Qiyməti 16. 16 minədə qiyməti? Bəli. Maşın nə qədər vaxt sizdədir? 2015'dir. Təzəliyindən almışsınız yoxsa bəli, ikinci bəli. Əldir maşın? Yox, yox. Təzəliyindən özüm almışım. Təzəliyin özünüz almışsınız. Nə qədər sürülüb? 70 min. 70 min sürmüşsünüz. Hansı rayonda işlədirsiniz maşını? Zərdəf rayonu. Çox gözəl. Maşına alanda ne kaç koymuşsunuz? Hiçbir şey. Əziyi, vuruğu? Hiçbir şey. Heç nəyə olmuyor maşın? Daha hazırda xadavoy sistemi, motor sistemi. Hamısı. Motor nədir bunlarda? Motor gücü deyirsiniz 1.7'dir. 1.7, bəli. Maşının nə qədər indirim eləyərsiniz, real alıcı olarsa? Real alıcı olarsa 500. 500 manat indirim eləyərsiniz. Buna baxıram, başqa maşınlardan fərqi odur. Sidinyalarda koca ilə də düzəldilibdir. Zavod nə cürdürsə elə formadır. Hamısı zavodda qoyulmadır. Bəli, bəli. Uğur olsun, çox sağ olun. Çox sağ olun. İzləyicilərimiz əlavə məlumat almaq üçün sizin nömrəyə zəng vursa narahat olmazsınız ki? Heç bir problem yox. Çox sağ olun. Salam əleyküm qardaş. Salam əleyküm. Zəhmət desə maşınınız haqqında bizə məlumat verin də. Bu maşın lazım olduğu üçün gətirdik. Necə? Pul lazım, pul ehtiyacı olduğu üçün çarpmayacak. Maşının ili neçədir? 2003. Qiyməti neçədir? 3003'sə deyil. Real alıcı olarsa aşağı yuxarısı var mı? Bəli, aşağı verir. Nə qədər indirim eləmək olar? 3100'ə verər. 3100'ə verərsiniz. Maşının hansı hissələri xarab? Nə qədər xərc var? Qardaş, maşın bir dənə qavaq bu verdi, 140 man. Qalan hər şey. Qalan hər şey işte, qaz var, Euro 4. Həm benzin, həm qazı. Qazla da işləyir, benzinlə də. Hə, Euro 4 qazı. Hə, çox güzel.
Almaq istəyən hansı rayona yaxınlaşsın? Hara gəlsin? Almaq üçün Gəncəyə. Gəncəyə gəlsin. Bəli. Çox sağ ol, uğurlar olsun. Sağ ol, sağ olun, çox sağ olun. Salam əleyküm. Əleyküm olsun. Qaş maşını satırsınız? Bəli. Qəşəng maşını niyə satırsan? Mən pul lazımdır. Hə, başqa maşın almırsan? Yox. Maşının nil neçədir? 2800. Qiyməti neçədir? 7500. Bax, almaq istəyən olarsa, neçə verəsən ona? Axırı 7000. 7000-ə verəsən? Maşın nə qədər vaxt sizdədir? Bir ildən çox. Bir ildən çox. Tez-tez xarab olur, eləmi? Yox, elə özüm yıldırmışam. Özün yıldırmışsan, yoxsa bu vəziyyətdə almışsan? Yox, yıldırmışam. Yıldırmışsan? Xərci varmı? Xarab yerləri varmı? Yox, hamısı sazdır. Faz vəziyyət. Lezzət almışam. Hansı rayondan da gətiribsən? Ağdamdan. Hə, laf yaxşı. Məktəbdə oxuyursan? Bəli. Hansı məktəbdə? Ağdam rayon soldan çöpdən oxuyursan. Bəlkə sinif yoldaşlarına bir salam göndərəsən? Hə. Ən çox hansınla dostluq elədiyin kim var? Rəvan, bir də Cəmil. Hə, onlara bir salam göndər. Ay, sağ ol. Uğurlar, bazar olsun. Sağ ol. Salam əleyküm. Zəhmət deyəsən maşınızın ilini, qiymətini bizə deyin də. İl 2004, qiymət də 10,5. Qiymətin nəsə biraz çəkinə-çəkinə deyirsən? Yox, çəkinmə yox. Nissan motordur. 2000 Nissan motoru. 2000 Nissan motoru. Yəni bu zavoddan gəlmə motordur, yoxsa sonradan qoyulub Predeka? Yox, sonradan Predeka qoyulub, amma sənəddə qanunu hamısı yadır. Qanunu sənəddə? Sənəddə hamısı qanunu yadır. Özünün motoru çox benzin işlədir, eşitdiyimə görə. Hə, öz motorunla qoyulub, dizelin Nissan motoru qoymuş. 3-2. Problem yaratmır ki, yəni? Heç problem yox, heç problem. Maşın nə qədər vaxt sizdədir? Bir il. Bir ildir sizdədir. Nə üçün istifadə edirdiniz maşını? Bunu heç özümün təsərrüfatım vardı, onun üçün heyvan zadı dedirdim, onu da gördüm, iş vermiyim. Satıb başqa maşın almaq istəyirsiniz? Hə, balacasını almaq. Xərci nə qədərdir? Alan adamına xərci nə yoxdur, qədər elə, qoyacaq? Elə heç bir xərci yox. Heç bir. 30. Hə. Heç bir xərci yox. Oldu, çox sağ ol, uğurlar, bazar olsun. Sağ ol. Salam əleyküm. Salam əleyküm. Gördüm, Səhmət deyilsə bu qazelin haqqında bizə məlumat verdi. Vallahi qazel göz qabağındadır. ZMZ motor. İli 98. Qiyməti 7000. İli 98, qiymət 7000. Bəli, bəli. Real alıcı gələrsə ona nə qədər indirim eləyə bilərsiniz? 200-300 keçərik. 200-300 manat keçə bilərsiniz. Hansı rayondan gətirmisiniz? Beyləqan rayonu. Nə qədər vaxt maşın sizdədir? 1 il 3 ay, indi Rusiyaya getmək istəyirəm, ona görə satıram, işlədən yoxdur. Maşını alan nə qədər xərç qoyacaq bu maşına? Nələrini düzəltdirməlidir daha doğrusu? Hal-hazırda mən işlədirəm, gündəli işlədən sonra nə? Xarcı qoyacaq, indi xarab olanda dəmir xarab olur da, xarç qoyursa. Xarab deyil hələ ki. Tez-tez xarab olur yoxsa? Yox, yox. Qazı var yoxsa? Heyvan bazarına zadına işləyirik, heyvan bazarına işləyirik. Ha. Yox, qaz deyil, benzin. Benzin sərfiyyatı nə qədərdir? 110 litr işlədir. 9-10. Allah bazarınızı versin. Sağ ol, sağ ol. Buralar sağ ol. Salam əleyküm qardaş. Salam. Zəhmət deyilsə bu maşının haqqında bizə məlumat ver də. Maşının ilidir, qiymətidir. Maşının ili 85-dir. Qiymət də 4,5 deyirəm. 4,5 deyirəm. Bəli. Maşın sənədlərində nə problem var? Heç bir problem yox. Hər yəni, təmiz tex motordur, sığortadır, hər şey qaydasındadır, öz adımadır. Bunlarda fərq eləyib tex motorun, sığortanın yəni, qiyməti çox bahalı olurlar mı, yoxsa yeni qiyməti? Onlar nə bilir, ümumiyyə öz kütləsinə görə. 100-150 manat arası. Sığortadır 150 manat arası. Hə, elə. Qiymətin neçə deyirsiniz? 4500-ə. Yəni, alan olsa yönləşərik. Aşağı yeri var. Hə. Kərtər rayonundan gətirir. Bəli. Çox gözəl. Burada motor gücü necə gedir, nə təyərdir? Onları bilmək olurmu, yoxsa balaca maşın kimi bilmək olmur elə? Qəzəl 3-ün öz motoru. Hə, özü. Benzin nə qədər işlədir? 122 litr. Bax, Tərtərdən bura gəlmişsiniz də Bərdə maşın bazarında. Nə qədər benzin işlədibdir? Nə qədər benzin gəlmiş? 10 manatlıqla gəlmiş. 10 manatlıqla gəlib oraya. Belə baxanda normaldır. Hə, problemsizdir. İş üçündəki yük tutum nə qədər? Yük tutum ardıca bir 6 ton yük tutum. 4 ton qanunu da. Qanunu sənəddən 4 tondur. Yəni, vuranda... Hə, əmə elə bil ki, o qıda qeyri qanunu edəndə, yəni 6 tona qədər götürür də. 6 tona qədər. Siz işlətmişsiniz mi maşınlar? Bəli, varımızdır. Bizdə də özümüzün mağarımız var. İndi mağara görə bizdə də belə maşınlar var ki, o gözəllikdir, gözəllikdir.
Almak istersin böyle bir maşın yoksa? Vallahi almak istiyorum, gücüm çatmadı. Yani indi kıymete göre biraz razılaşa bilmedim. Ben 3000 deyirim, 3500 deyirim, o da deyir 4.5'a, ona göre de eləmdir. Bu maşınlara qaz qoydurmaq necə, mümkündür mü yoxsa? Qoymaq olur, böyle. O çəkimində fərq eləyir yoxsa? Ha, onun elə bir işləməyə fərq eləyir də, ona görə. Hə, sərf eləmir də, yəni qaz qoydurmaq yoxsa necə? Yox, benzinlə sərfəri var qaz. Dəxsi qazı da geri yaparsan, biraz ehtiyatlı olasan ki, valla, indi demirəm, hamı işlədir olsun da bir dəqiqə. Maşın yaxşı maşındır. Valla xoşum gəldi. Amma qiymətə görə biz də indi deyin 15-70 satmağa ki, sataq götürək öyrə qiymətlərə razılaşa bilmədik. İndi ona görə qalmışıq. Allah uğur versin. Hə. Allah indi satana da xeyir versin. Allah bazarını versin. Sağ olun. Gördüyünüz kimi qazeldi. Satan deyir, xaladenlikə yığılıb. Qalıdır içərisi. Yəni kondisioner qoyularsa xaladenlik işləyir də, xaladenlik. Qiyməti neçədir? Sonu 5000. İli neçə? 98'de. İli de 98'de. Yani əlavə məlumat almaq üçün telefon nömrəsinə zəng eləyə bilərsiniz. Telefon nömrələri videonun açıqlama bölməsindədir. Zəhmət olmasa ora baxın. Öz qiymətini versə 120 manat, 100 manat. Mən ona yanaşa bilmirəm.